Bismillahir-Rahmanir-Rahim. Əziz qardaşlar, sizə bir mövcüzə göstərim. Lə iləhə illallah, anə Muhammədun Rasulullah kəlməsi əslində 3 rükətdir. Əşhədu kəlməsi isə əşdənə dəstamızdır. Gəlinmə əvvəlcə dəstamızdan başlayaq. Ayax üstə duran insan əşhədu kəlməsidir. Ayax üstə duran insan gəlir dəstamaz almağa. Onun başı Əli və sol əli göstərir. Göydən tökülən su ilə üzün və əllərin, sağ əlin, sol əlin yuyur bu bir damcı. Yəni üzünə bir damcı, sağ ələ bir damcı, sol ələ göydən tökülən su ilə və ya hovuzda olan bir su ilə. Sonra nə edir? Sonra əllərini, əllərini yondandıqdan sonra mətcəhmlədi insanın başı göstərir və bədəni göstərir, bədənə çəkilməz. Sonra ayaqlara məss çəkməlidir. Bir ayaq göstərir, daban və diz görsənir və məss edilən yer görsənir, sanki bir əl görsəndir ki, məss edəcək ayağa. Deməli əşhad ölkəlməsi dəstamazdır. Bəs ən nə kəlməsi nədir? Ən nə artıq gəlir namaza. Dik durmuş insan, cəbəni salmış Gəbən üstünə möhür qoymuş, Qurani-Kərimi qoymuş, açıq şəkildə kitabı və təsbihini qoymuş, namaz üçün durmuş. Neyidir? Başlayır namazı qılmağa. Lə iləhə illallah kəlməsindən namaz başlayır. Bu lə kəlməsidir. Uzun bir paltar geymiş bir Ərəb görsənir. Əlin qalxızdı Allahu Əkbər elədi. Sonra nə elədi? Fatiha oxudu. Sonra Fatiha xəssəsi oxuyandan sonra Əlin qalxızdı. Allahu Əkbər elədi və rükiyə getdi. İlə həkəlməsində h hər hərfi bu sarı dairənin içində olan h hər hərfi onun rükiyə getdiyini açıq şəkildə göstərir. Bəs sonra nə edir? Sonra qiyam edir. Qiyamdan sonra illə kəlməsində həmzə, ləm və əlif göstərir ki, bu adam səcdə edir. Başı, xü-ürəyi, e, dizi və başparmağa davanı görsənir. Bəs səcdəni 2 dəfə edir. Nədir? iki dəfə səcdə edirənin subutu təşdid, yəni iki dəfə səcdə edir. Deməli, lə iləhə illə kəlməsi artıq bir rükət namazın qurtardığını göstərir. Sonra qal qalxır Allah kəlməsinə. Allah kəlməsi artıq ikinci ikincini başladır. Nə edir? Qalxır ayağa, Fatihəni deyir, İxlası deyir, qunut tutur. Qunut tutmuş insan görsənir burada. Bax, əli başı qunut tutmuş. Sonra rüksə edir. Lâ ilâhe illallah kəlməsində bu hu kəlməsidir. U bunun zəmində başıdır. Hə də ökələmiş insanı göstərir. Sonra qiyam eləyir. Ən nə kəlməsi onu göstərir ki, qiyam elədi. Qiyam edəndə əlifdə qiyam edir. Nun hərfi isə yenə göstərir ki, bu adam namazdadır. Gəbənin üstündə möhür qoyub, e, deməli kitabı açıb və təsbihi qoyub nə edir? Qiyamdan sonra nə etməli də hissəcəd eləmləridir. Anna Muhammedun kəlməsi səcdəni göstərir. 2 dənə səcdələmiş insan, başı, bədəni, diziyi, başı, bədəni, diziyi səcdələmiş insan görsənir. Ondan sonra nə etməli idi? Oturmalıdır. Muhammedun kəlməsindən sonra Resulullah kəlməsi var. Oturdu. Bu ra hərfidir, oturdu. Allahu akbar elədi. Ondan sonra qaldı ayağa. 3-cü rükətə başladı. 3-cü rükətdə 3 dənə qiyam etmiş insan görsənir. Sin hərfi də səbində 1 2 3. Yəni təsbihatı hər bəni 3 dəfə deməlidir. Subhanallahi vəlhamdülillahi vəlailəhiləhillahi vallahu əkbə. Subhanallahi vəlhamdülillahi vəlailəhiləhillahi vallahu əkbə. Subhanallahi vəlhamdülillahi vəlailəhiləhillahi vallahu əkbə. Deyir, sonra rükü edir. Va hərfi göstərir ki, bu adam rükü elədi. Gəlin dizinə qoydu. Sonra ləm hərfi göstərir ki, dik durdu və yenə əl hərfi göstərir ki, 1 saniyə tə dik durub və nə edir? Səcdə edir. Allah kəlməsində göstərir ki, səzdə eləmiş insan. Neçə dəfə elədi səzdən? 2 dəfə təşkir göstərdi, 2 dəfə səzdədi və oturdu. Allah hukməsinə "u" göstərir ki, oturdu. Deməli, Lə iləhə illallah, Muhammədün rasulullah kəlməsi nədir? 3 rükətlik namazdır.